Cunun 5-i environment günüdür ki, biz bu gündən istifadə edə bilərik ki, Urmiya məsələsini international beynəlmiləri səviyyədə mətrəh edək. Bu videonu baxanlardan mən də öz növbəmdə istəyirəm ki, bu gündə Urmiya gölünün qurumağını etiraz kampeynlərinə qoşulsunlar ki, eləyə bilək, bəlkə biz bu kampeynlərlə Urmiya gölünün böyük bu mühitsiz faciəsinə dünyada mətrəh eləyib və qabağını ala bilək. Bu gölün quruması Azərbaycanın və bütün o məntəqənin aradan getməyinə səbəb olacaq və ən önəmli məsələlərdəndir ki, bizim diqqətimiz cəlb edəcək.